Ve aleyküm selam ve rahmetullahi ve berekatuhu. Necas Şeyh. Elhamdülillah, şükürler olsun, hamd olsun. Elhamdülillah. Şeyh, bugün Siz namaz nasılsınız? üzerinde. Elhamdülillah. Demeli bir tane Yaşlılık dedi. elhamdülillah, hamd olsun. Demeli bir tane mevzu var. Ne de mevzu? Demeli bir kardeş tahminen bir 3-4 gün bundan kabağa mənə belə bir materiallar göndərib. Dedi ki, bəs yəni mən, yəni siz, yəni mən köhnə dərslərimdə, hansısa dərsimdə qeyd etmişəm ki, bəs şiələrin nəzdində səhih hədis yoxdur, hansı ki səhih ravilər ilə gedib Allah Rəsuluna ulaşsın. Ve bir nefer deyir ki, demeli həmin qardaş deyir ki, bəs bir dənə şiə mənə belə bir material göndərib, 4 dənə şəkil göndərib, yəni screenshot. Deməli, Ərəbcə mətn, bir hədisin Ərəbcə mətni və Azərbaycanca tərcüməsi. Ki, bəs bu hədis, yəni şiə hədisidir. Və bu hədis səhih hədisdir. Belə bir material göndərib. İndi mən deməli həmin şəkildə qeyd olunan tərcüməsini oxuyacağam. Ərəbcəsini sonra oxuyacağam. Deməli tərcümədə yazılır, qeyd olunur ki, deməli bizə Əbu İshaq İbrahim bin Əbdullah bin İshaq əl-Müəddəl rivayet etti ve dedi bize Nisabur'da Ebu Ali Ahmed bin Ali el-Ensari rivayet etti ve dedi bize Ebu Es-Salt Abdussalam bin Salih el-Herevi rivayet etti ve dedi bize Ali İbni Musa er-Rıza rivayet etti ve buyurdu mene atam Musa bin Cafer rivayet etti ve buyurdu mene atam Cafer bin Muhammed rivayet etti ve buyurdu mene atam Muhammed bin Ali rivayet etti ve buyurdu mene atam Ali bin El Hüseyin aleyhisselam rivayet etti ve buyurdu mene atam Hüseyin bin Ali aleyhisselam rivayet etti ve buyurdu mene atam Ali bin Ebu Tal, Ali bin Ebu Talib aleyhisselam rivayet etti ve buyurdu. Bize Allah'ın Resulü sallallahu aleyhi ve sellem Cebrail'in böyle buyurduğunu rivayet etti. Allah Azze ve Cel buyurmuştur. Ben o Allah'ım ki menden başka ilah yoktur. Mene ibadet edin. Herkes benim yanıma ihlasla şehadet getirse benim kalama dahil olar. Herkes kalama dahil olsa azabımdan amanda olar. Bak böyle bir rivayet gönderibler ki bunlar böyle diye de iki şekilde kayıt olunur. Bundan başka da 2 tane de şekil var ki aynı rivayeti rivayet edir. Başında da yazılıb ki Ehl-i Sünne alimi Ebu Nuveym el-Esfahani yazır. Deməli, bak belə bir material göndərib və iddia eləyib ki, həmin adam, yəni şiə, ki bu hədis şiə hədisidir. Yəni Allah Rəsuluna gedib ulaşır. Elə və bu deməli səhih hədisdir. Belə bir iddiada bulunub. Amma mən bu hədisi araşdırdım və belə bir nəticəyə gəldim ki, bu hədis həm Əhl-i Sünnə kitablarında, həm Şiə kitablarında rəvayət olunub. Yəni rəvayətlər həm Əhl-i Sünnə də var, həm Əhl-i Şiə də var. Yəni Əhl-i Sünnədə olan rəvayətlər Əbu Nuveym el-Əsbahani nə cür nə ki şəkildə də qeyd olunur. Üçüncü şəkildə Əbu
Nüeym el-Esbahani hansı ki hicrətin 430-cu ilində vəfat edib. Hilyetul Evliya və Təbəqatul Əsfiyyə adlı kitabında bu rəvayəti gətirir. 3-cü cild 191-192-ci səhifələrdə. Həddəsənə Əbu İshaq İbrahim ibn Abdullah ibn İshaq el-Muaddil Həddəsənə Əbu Əli Əhməd ibn Əli el-Ənsari bi Neysabur Həddəsənə Əbu Salt Abdussalam ibn Salih el-Hərəvi Həddəsənə Əli ibn Musa el-Rida Həddəsəni Əbi Musa ibn Cəfər Həddəsəni Əbi Cəfər ibn Muhammed Həddəsəni Əbi Muhammed ibn Ali Həddəsəni Əbi Ali ibn Hüseyin ibn Ali Həddəsəni Əbi Hüseyin ibn Ali Həddəsəni Əbi Ali ibn Əbi Talib radiyallahu ta'ala anhum Həddəsənə Rasulullah sallallahu aleyhi ve sellem Ən Cibril aleyhisselam Qala qala Allahu azza ve cel İnni ən Allahu la ilahe illə Ənə fəbuduni Mən cəəni minkum bi şəhadətin Ən la ilahe illallah Bil ihlasi Daxala fi hisni Və mən daxala fi hisni Əminə min əzəbi Bax, belə bir hədisdir. Belə bir hədisdir. Deməli, hədisi rəvayət edir. Tərcüməsini qeyd etdim. Deməli, demək olar ki, eyni mətindir. Əbu Nüeym el-Əsbahani. Lakin bu rəvayət zəifdir. Hətta zəif deyil, çox zəifdir. Çox zəifdir. Bu hədisin iki dənə ravisi tənə edilmiş, yəni cərh edilmiş ravilərdəndir. Birincisi hədisin ravilərindən olan Əbu Əli Əhməd ibn Əli Əl-Ənsari hansı ki Onun barədə İmam Əz-Zəhəbi, Şəmsuddin Əz-Zəhəbi demişdir ki, vəh, vəh demişdir. Yəni, vəh nə demək? Yəni, vəh, yəni, rical alimləri bu istilahı, yəni vəh istilahını kullanıblar. O adamlar barədə ki, onlar Yəni, çox zəifdilər. Çox zəif. Vəh. Və belə bir istilah olaraq kullanmışlar. Çox zəif. Və hədisləri münkər olan biriləri üçün kullanmışlar. Həmçinin Əl-Hakim demişdir ki, Tiyara təra aleynə Bax, belə bir ifadə kullanmışdır. Yuhannahu el-Hakim bihəzəl qavl deyir. Hakim bu söz ilə ifadə etmişdir sözünü. Və sonra Hafiz el-İraqi demişdir ki, isnaduhu dayif və həmçinin el-Munavi də ondan nəql etmişdir. Yəni, Hafiz el-İraqidən ki, bu rəvayətin İsnadı zəifdir. Həmçinin Əl-İraqi demişdir ki, və qavlu deyləmi hədisun sabitun mərdudun. Hədis sabitdir, lakin mərduddur. Mərdud yəni rədd olunmuşdur. Rədd edilmişdir. Bundan sonra mühəddislərdən Əl-Qudayi Bir hədis rəvayət etmişdir müsnədində. Min tariqə Əhməd ibn Əli qala əxbərana əbi qala əxbərana əbi Əli ibn Musa ər-rida bihi qultu və həzə mutabiyyət lə tusavi fülüsən
Kale Zehebi, Ahmed ibn Ali ibn Sadaka an abihi an ibn an Ali ibn Musa Rida tilka nuska maksuba ve rava an el Qanabi ittihamahu Darakutni metrukul hadis. Demel el Kudayi hadis rivayet etmiştir Ahmed ibn Ali yoluyla, demiştir ki bize haber verdi atam, demiştir ki bize haber verdi Ali ibn Musa Rıza ki bu hadisi kaydetmiştir. Ve demiştir ki bundan sonra Kudayi bəs bu mütabiyyat yani heç bir dəyərə bərabər deyil, heç bir dəyəri yoxdur yani. Ve Zəhəbi de demiştir ki, İmam Əz-Zəhəbi de demiştir ki, Əhməd ibn Əli ibn Sadaka o da atasından, o da Ali ibn Musa Ər-Ridadan olan rivayetin zənciri bir bu nüsxə deyir məkzubədir. Yəni uydurulmuşdur, yalandır yani. Yalan olan bir sənəddir. Ve sonra da demiştir ki bu yani El-Qanabi'den rivayet edilmiştir. Ed-Daraqutni onu ittiham etmiştir ve demiştir ki bu rivayet metrukul hadisdir. Yani hadisi terk edilmiş olandır. Metruktur yani. Ve hemsinin bu hadisin senedinde başka bir cerh edilmiş olan ravi var. Bu da Ebu Salt Abdussalam İbn Salih el-Herevi. Ki bunlar hele bakın, bunlar qeyd etdiklerim hele ki Ehl-i Sünnet mənbələridir. Bunlar hele ki Ehl-i Sünnet mənbələridir. Lakin Şiyə mənbələrində de olacak ki bunları da qeyd edəcəyəm. İnşallah. Deməli, ikinci ravi barədə Ebu Salt Abdussalam İbn Salih el-Herevi barədə Yahya ibn Mayin Mayin Sika demiştir, güvenilen olduğunu demiştir. Lakin demiştir ki fe inna aksara ala tad'ifihi. Lakin Dadusu İbn Mayin'in sözü deyir, lakin mühendislerin ekseriyeti bu ravinin zayıf olmasına qeyd etmişler, olmasını qeyd etmişler. İmam Ahmed demiştir ki, Qale İmam Ahmed, Rava hadisu menakir, münker hadisler rivayet etmiştir bu ravi yani. Ebu Hatim demiştir ki, Lem yekun indi bi saduk ve huva dayif. Ebu Hatim demiştir ki, bu benim nezdimde sadık değildir, zayıftır. Emra Ebu Zur'a en yudrabe ala hadisihi ve qala la uhaddisu anhu ve la erdahu. Ebu Hatim Ebu Zur'a'ya, İmam Ebu Hatim İmam Ebu Zur'a'ya emretmiştir ki onun hadislerini at geçsin yani. Onun hadislerini at geçsin. Ve demiştir ki ondan hadis rivayet etme. Ve ondan razı olma. En-Nesai, İmam En-Nesai Sünen kitabının sahibi demiştir ki leyse bi sikat, güvenilen değildir. Es-Saci demiştir ki ve qala es-Saci yuhaddisu bi menakir ve huwa indahum dayif. Es-Saci demiştir ki münker hadisler rivayet etmiştir ve o onların nezdinde yani mühendislerin zayıftır. El-Uqayli demiştir ki ve qala el-Uqayli kana rafidiyan khabisan. El-Uqayli demiştir ki rafizi olmuştur, khabistir. Ve qala merra kazzabun.
El-Ugayli başka bir defa da demiştir ki, kezzabdır, yani yalancıdır. Bakın, yalancıdır deyir. El-Cüzecani demiştir ki, ve qala el-Cüzecani kâne mâilen enil haqqi. El-Cüzecani demiştir ki, haktan meyil etmiştir, yani dönmüştür. Haktan gayrisine, yani batıla dönmüştür. Yani hakkı terk edip, yani hak bu ne demek? Bakın, hak ona beyan edilmiştir, o hakkı bilir ve ondan üz çevirmiştir. Ona beyan olunmuştur hak yani. Hak ona beyan olunmuştur, lakin o ondan üz çevirmiştir. Ve sonra İbni Adi demiştir ki, Li Abdüsselam haza en Abdirrazzak ehadisu menakir fi fedaili Ali ve Fatimete vel Hasani vel Hüseyni ve huve muttahimun fi hazihil ehadis. İbn Adi demiştir ki, bu Abdüsselam Abdurrazzak'dan, yani El Musannef kitabının sahibi Abdurrazzak'dan Ali'nin, Fatime'nin, Hasan'ın ve Hüseyin'in faziletleri barədə münker hadisler rivayet etmiştir. Ve o bu hadislerde ittiham edilmiştir. O bu hadislerde ittiham edilmiştir. İttiham edilmiştir ne de? Fil kizbi, yalanda. Yalancı olmaqda ittiham. Yani huva muttahimun bil kizb. Yani yalanda ittiham edilmiştir o. İttiham edilendir. Allahu Ekber. Ve sonra deyir ki, sözüne devam edir. Ve yervi en Ali ibn Musa ar-Rida hadisu, hadis. El-İmanu marifetun bil kalb. Ve huve muttahimun fi hazihil hadis. Ve demiştir ki, sonra sözüne devam eder İbn Adi, o Ali ibn Musa er-Rida'dan, yani İmam Rıza'dan hadis rivayet etmiştir ki, iman kalbiyle tanımaktır Allah'ı. Yani iman, Allah'a iman etmek, Allah'ı kalbiyle tanımaktır. Ve o bu hadislerde, hadisler ile ittiham edilmiştir, müttehimdir yani. Ve İbn Hibban demiştir ki, Yervi en Hammad ibn Zeyd ve ehli Irak el acayib fi fedail Ali ve ehli beytihi la yecuzul ihticacu bihi iza inferada. İbn Hibban demiştir ki, Hammad ibn Zeyd'den rivayet etmiştir ve ehli Irak'dan acayip rivayetler vardır onda Ali'nin ve ehli beytinin faziletleri barədə. O tek kaldığı zaman ondan onun ile ihticac etmək caiz değildir. O tek kaldığı zaman təbəqəsində elə onun ile ihticac etmək caiz değildir. Lehaza qala el-Iraqi fi tahric el-ihya ahrajahu el-Hakim fi tarih ve Abu Nuaym fil hilye min tariqi ehli beyt min hadisi Ali bi isnadin dayifin cidden. Bu sebepten de Ali Ragi İhya-u Ulumuddin kitabının tehricinde, yani İmam el-Gazzali'nin İhya-u Ulumuddin adlı kitabın tehricinde birinci cilt 167. sayfada demiştir ki, bu hadisi El-Hakim rivayet etmiştir tarihinde, tarih kitabında ve Ebu Nuaym Hilye kitabında, Hilyetul Evliya Ehli Beyt'in yolu ile, turugu ile rivayet etmiştir. Ali'nin hadisinde hansı ki isnadı
çok zayıftır, çok. İsnadı çok zayıftır. Allahu Akbar. İsnadı çok zayıftır. Ve kavlu Ebu Mansur el-Deylemi innehu hadisun sabitun merdudun aleyh. Ebu Mansur el-Duleymi demiştir ki bu hadis sabittir lakin merduttur. Ona merduttur. Yani reddolunmuştur. Reddedilmelidir. Yani sahih değildir. Bakın ehli sünneye göre ehli sünnenin böyle diyeyim menbelerine göre bu hadis sahih değildir. Ve hemsinin Şeyh Albani rahimahullah Silsiletül Ehadisul Daife adlı kitabda 9. cilt 37-38. sayfelerde 4037 sayılı rivayette Silsiletü Daife'de bu rivayet barada dayifun yani zayıftır demiştir. Ve şerh etmiştir, beyan etmiştir. Demek görüldüğü kimi rical alimlerinin sözleriyle ispat olundu ki bu hadis zayıftır ya da çok zayıftır, böyle diye. İkisinden biri veya ikisini de demek olar. Ki bazı alimlere göre zayıftır, bazı alimlere göre çok zayıftır. İndi gelirik Şiye kitaplarına. Ama Şiye kitaplarında bu hadisi rivayet edir Şeyh Saduk Muhammed İbni Ali İbni Babaveyh El-Kummi El-Tövhid kitabında 34. 35. sayfada 22 sayılı rivayette ve bu rivayet de zayıftır. Hatta Şiyelerin usulun yani usulü hadisine göre ne için diyeceğim. Bundan başka yani bu menbeden başka menbeleri diyeceğim ondan sonra beyan edeceğim. Bundan başka Şeyh Saduk bu hadisi rivayet etmiştir başka bir kitabında Uyunu Ekberur Rida aleyhisselam adlı kitabda 1. cilt 143. sayfada hemsinin El Meclisi Bihar Ulenvar kitabında 3. cilt 6. sayfada 49. cilt 122. sayfada hemsinin Ali en-Namazi Mustadrakus Sefinetul Bihar adlı kitabda 2. cilt 235 236. sayfelerde hemsinin Hicretin 1107. ilinde vefat eden Haşim el-Behrani Hilyetul Ebrar Fi Ehvali Muhammed ve Alihil Ethar adlı kitabda 4. cilt 353. sayfada hemsinin Allama el-Muhakkik el-Hac Mirza Habibullah el-Haşimi el-Huyi el-Azerbaycani Minhajul Bera'a Fi Şerhi Nehçul Belaga adlı kitabda yani El-Huyi Habibullah el-Huyi 2. cilt 285. sayfada hemsinin El-Hayri Kazım İbni Muhammed El-Hüseyni El-Gazvini El-Musavi Musavi Şerhu Nehçul Belag adlı kitabda 1. cilt 109. sayfada hemsinin Hasan el-Kabenci Müsnedü İmam Ali aleyhisselam 1. cilt
120. 125. sayfada hemsinin Ebul Hasan Ali İbni İsa El İrbili Keşfül Gumme adlı kitabda sayfası cildi belli değil. Hemsinin Muhammed Hüseyin El Hüseyin'e Tehrani Marifetül İmam adlı kitabda sayfası cildi belli değil. Hemsinin Muhammed Taki El Müderrisi Tarihül İslam adlı kitabdaki sayfası cildi belli değil. Bak bu ve başka menbelerde, yani bu bütün menbeler değil, yok. Bütün menbeler, yani Şia kitaplarında bu sadece benim ulaşabildiğim diye de belə deyək. Benim ulaşabildiğim menbelerdir. Ama rivayetin hükmüne gelince bellidir ki demeli Şiyeler ehli sünne ravilerinin rivayetlerini kabul etmirlər. Yani Şiyelerin üsuluna göre, hadis elminde olan üsuluna göre gerek hadisi rivayet eden imami olmalıdır. Yani Şia olmalıdır. Eğer biri ehli sünnedirse ravi, o ondan kabul olunmur. Şimdi bu qeyd etdiyimiz, yukarıda qeyd etdiyimiz ravilerden biri, yani Abdussalam İbni Salih Ebu Salt El-Harevi bəzi Şiyə rical kitablarında Əhl-i Sünnə olaraq, yəni Əhl-i Sünnədən olduğu olaraq qeyd edilmişdir. Əhl-i Sünnədən düz danışanmı? Allahu Akbar. Yəni hamısı, yəni Əhl-i Sünnənin nə oldu? Bütün danışanları yanlış danışdı hamısı. Bütün rivayetleri yanlışdı. Yani ne yazdığımıza bir fikir verin de. Deməli, bir tane iştirakçılardan, yazanlardan biri yazıb ki, bəs səhv deyirsiniz, düz danışan olsa ondan qəbul olunur. Düz danışan ne cür? Yani imami eytiqadında olan da, hə? Allahu Akbar. Batildir o. Ne oldu? Əhl-i sünnə hamı yalancıdır. Böyle bir şey olur mu yani? Problem budur da. Yani, problem yani Şiyelerin da şey. Şiyelerin ravilerinin çoxu yalancı olarak qeyd olunur. Necə olur ki onlardan onu kabul edirsiniz? Ama Əhl-i Sünnə ravilerinin yalancı sayısı hansı ki içinde siqalar var veya siqa tu siqa deyənler var. İki qat siqa. İki qat güvenilen. Batildir yani. Allahu Akbar. Bəli, Hurrul Amili deyir ki, imami olmalıdır, bəli, səhih hədisin tərifində. Bəli, bəli, qardaş yazır bunu, elhamdülillah. Yanlışdır o, yəni, batildir, yəni, əlbəttə ağzına gələn nə istədi yazır, yəni, nəysə, qaydırıq. Həmin raviyə deməli, həmin ravi kimdir? Abdussalam İbni Salih Ebu Salt El-Harevi. Deməli, onun barədə bəzi Şiyə rical alimlərinin sözlərini toplamışam. Məsələn, İbni Davud, Rical-ı İbni Davud adlı kitabda 129-cu səhifədə 957 saylı rəvayətçini qeyd edərkən deyir ki, Abdussalam İbni Salih Ebu Salt El-Harevi Siqa Sahihul Hadis bir güvenilendi ve hadisi sahihdi. Bakın, eyni kitabda kitabın başka bir yerinde İbni Davud deyir ki
Görün ne deyir? Deyir ki 300 demeli 257 257. səhifədə kitabın, həmin kitabın. Yəni Ricalu İbni Davud. Ricalu İbni Davud adlı kitabda. Eyni kitab. 257. səhifədə 306 saylı tərcümeyi halı qeyd edərkən deyir ki, eyni ravidir. Yəni Abdussalam İbni Salih El-Haravi Ebu Salt Ammi. Ne demek? Ammi yani ehli ammeden. Ehli amme Şiyeler kimi adlandırır? Ehli sünneni. Yani Şiyeler el-amme diyende ehli sünneni adlandırır. El-hassa bu yani Şiyelerdir. El-amme kimdir? Ehl-i Sünnet. Burada ne deyir? Baxın, 129. səhifədə deyir ki, hədisi səhihdir. Yəni o adamdan hədis qəbul eləmək olar. Elə? Amma 257. səhifədə qeyd edilir ki, ammədəndir deyir. Necə olur bu? Necə olur yəni? Və ammədən olduğunu deyən tək bir dənə İbni Davud deyil. Davamı gəlir. Allahu Akbar. Şeyhü Taife Et-Tusi Ricalü Tusi adlı kitabda 5328 sayılı tercüme-i halı yine de deyirəm mənbəsini 5328 sayılı tercüme-i hal. Abdussalam İbni Salih El-Harabi Ebu Salt Ammi Abdussalam İbni Salih El-Harabi Ebu Salt yani Ammidir. Yani Ehl-i Sünnet Ehl-i Sünnet'dendir. Bakın. Ehl-i Sünnet'dendir. Yani Ehl-i Sünnet olan bir ravinin rivayeti Şiye mənbələrinə görə, Şiye üsuluna görə səhih ola bilərmi? Ola bilməz. Niyə? Çünki səhih olsaydı hələ öbür rivayətləri də götürərdilər də. Bu barədə danışacağıq indi, hələ davamı var. Bu deməli, bu ravinin məlumatlarını götürək, ondan sonra götürəcəyi görüm əhl-i sünnədən Şiyə alimlərinin sözləri ilə Əhl-i Sünnədən, Əhl-i Sünnə ravilərindən hədis götürmək olar ya olmaz. Bundan sonra rical alimlərindən, Şiyə rical alimlərindən Ən-Nəcaşi Ricalun-Nəcaşi adlı kitabında 245-ci səhifədə 643 saylı ravini qeyd edərkən deyir ki, Abdussalam İbni Salih Əbu Salt Əl-Hərəvi Rəvə Ən-Rıda aleyhisselam Siqatun Sahihul Hədis Ləhu Kitabun Vəfatur Rıda aleyhisselam Deməli, Ravinin adını qeyd edir. Deyir ki, o İmam Rıza Aleyhisselam'dan rivayet etmiştir. Sikadır, güvenilendir. Hadisi sahihtir. Ve onun kitabı vardır. Rıza Aleyhisselam'ın, İmam Rıza'nın vefatı adlı kitabı vardır. Bunu deyir Necaşi 245. sayfada kitabın Ricalun Necaşi kitabında. Həmçinin Ət-Təfrişi Nəqdur Rical adlı kitabda 3-cü cild 59-60-cı səhifələrdə deyir ki Abdus, yəni 2912 saylı tərcümə-i hal Abdussalam İbni Salih Əbu Salt El-Harabi
Rabban Rida aleyhisselam sikatun sahihul hadis lehu kitabun vefatur Rida aleyhisselam. Aynı sözler. Yani o Rıza aleyhisselamdan rivayet etmiştir. Güvenilendir. Hadisi sahihtir. Onun Rıza aleyhisselamın vefatı adlı kitabı vardır. Menbesi tefrişi et-tefrişi Nakdur Rical 3. cilt 59-60. sayfalar. Hemçinin Muhazzebuddin Ahmed İbni Abdurrida El-Basri, hansı ki El-Hurrul Amili'nin en önder telebesidir. Faigul Megal Fil Hadis ve Rical adlı kitabında 545 sayılı tercüme-i halda qeyd edir, deyir ki Abdussalam İbni Salih Ebu Salt El-Harabi Sikatun Sahihul Hadis ve kâne âmiyyen ve fi kişi enil ammeti ennehu sika me'mumun alel hadis illa ennehu yuhibbu ali rasulillahi sallallahu aleyhi ve sellem ve kâne dinuhu ve mezhabuhu. Demiştir ki yani Abdussalam ibn Salih Ebu Salt el-Harabi sikadır, güvenilendir, hadisi sahihtir, ammidir. Yani ammedendir, bakın. Yani ehl-i sünnedendir. Allahu Ekber. Ehl-i sünnedendir, bakın. Ve kişide de, kişinin kitabında, rical kitabında enil amme yani ammedendir. Ammeden, rivayet etmiştir, ammedendir. Ammidir. Ve demiştir ki o güvenilendir. Hadiste memundur. Yalnız ondan başka ki yani Resulullah'ın ehli beytini sevenlerdendir ve onun dinidir ve mezhebidir. Bak böyle bir tercüme-i hal hemin ravi barada. Şimdi Abdussalam İbni Salih Ebu Salt El-Harabi ki bu kimdi? Ehl-i Sünnet'endi. Yani Şia rical alimlerinin bir neçesi, bu da hele hamısı değil, ben sadece 7-8 təxminən rical alimlerinin sözlerini topladım, belə deyək. Ve görürüz ki, burada yani fərqli-fərqli görüşler var. Amma Ehl-i Sünnet ravilerinden Ehl-i Sünnet ravilerinden niye göre hadis götürülmür? Mesela bu ümumiyyətle çok belə deyək də prinsipial bir məsələdir. Ve elbette ki şiyeler bu məsələdə gülüv edirlər. Çünkü onlar imameti üsul-i dindən sayırlar, qədim olanlar. Lakin müasirlər vardır indiki dönəmdə, xüsusən Xomeyni'dən sonra belə bir fikir yayılmağa başlayıb şiyələr arasındakı bəs imamət məsələsi üsul-i dindən deyil, üsul-i məzhəbdir. Yəni şiyə məzhəbinin üsulundandır. Yəni İslam dininin üsulundan deyil, üsul-i dinindən deyil. Lakin şiyə məzhəbinin üsul-i dinindəndir. Bax, indiki dönəmdə bir çox şiyə alimləri bu fikri savunurlar. Lakin bunun belə olması, məsələn,
belə deyə də başı çıxmayan adam, qırağdan belə baxan adam deyə bilər ki, bununla bunun nə fərqi var? Əslində bu məsələdə çox böyük fərq var. Və bunun belə olması Şiə məzhəbində bütün dəngələri dəyişdirir. Nə cür? Baxa, bütün dəngələri dəyişdirir. Nə cür? O cür ki, yəni 14 əsir, hətta 14 əsir yarım deyək, hətta yarım deməyək, yaxşı 14 əsir deyək. Çünki zaten indi yəni yaxınlaşırıq 15-ci əsrin yarısına. 14 əsir təxminən Şiələr bu fikri savunublar ki, müdafiə ediblər ki, imamət üsul-üddindəndir. Və kim? Yəni dinin əsaslarındandır. Üsul-üddin nə demək? Dinin əsasları. Üsul əslin cəmidir. Üsul əslin cəmidir. Əsildə bir şeyin əsası deməkdir. Bir şeyin əsli, əsası. Üsul İslamın üsulu, İslamın əsasları. Yəni Şiələr 14 əsr deyiblər ki, İmamət üsul-üddindəndir və imamətə etiqad etməyən kafir olur, İslamdan çıxır. Bu cür nə? Onlar 14 əsr sahabələri, tabiinləri, tabi tabiinləri və sonradan gələn bütün nəsilləri İmami etiqadına etiqad etmədiyi üçün təkfir edirlər. İmami etiqadına etiqad etmədiyi üçün təkfir edirlər. Amma təxminən 40-50 il, dediyim kimi Xomeyni'dən sonra başlayıb bu tendensiya. Bir çox Şiə alimi deyir ki, imamət Şiə məzhəbinin üsulundandır. Bu da ona dəlalət edir ki, yəni bununla onun nə fərqi var? Yəni Şiə məzhəbinin üsulundan olması ilə İslam dininin üsulundan olmasının nə fərqi var? Fərqi odur ki, yəni Şiə məzhəbinin üsulu olduğu zaman imamət etiqadına etiqad etməyən biri İslam dinindən çıxmır. Müsəlmandır, lakin Şiə deyil, imami deyil. Baxın, əgər biz desək ki, yəni onların bu mövqeyini qəbul etsək, yəni ki, imamət Şiə məzhəbinin üsuludur, İslam dininin üsulu deyil. Onda Şiə məzhəbində bütün dəngələr dəyişir. Niyə görə? Onda gərək sahabələrin rəvayətlərini qəbul edəsən. Onda sahabələr müsəlman sayılır. Kafir olmur. Ondan sonra gələn tabiinlər kafir olmur. Onların rəvayətlərini gərək qəbul edəsən. Baxın, nə cür nə bir böyük dəyişiklik olur. Yəni, Şiə məzhəbində dəngələr dəyişir, pozulur yəni. 14 əsr, 1400 il üzərində qurulan bir doqma darmadağın olur. Dağılır, tökülür yəni. Zaten buna görə məsələn Şiələr sahabələrdən hədis götürmürlər. Hələ mən sahabələri deyirəm, baxın. Hansı ki, onların zamanında Quran nazil olub, vəhi nazil olub. Obru nəsilləri demirəm. Yəni bir dənə
Demek ki İslam dininin üsulundan değil imamet, lakin Şiye mezhebinin üsulundandır. Görün dengeler ne cür değişir Şiye mezhebinde. Onda sahabeler kafir değil. Sahabelerden hadisleri kabul etmək lazımdır. Bu barədə danışan var mı? Müasir mezhebin üsulundan diyenler. Yox. Bu barədə sular. Danışmırlar. Lakin deyirlər ki, bəli, kim ki imamətə eytiqad etmirsə, o müsəlmandır. İslam dinindən çıxmır. Amma şiyə döyül. İndi müsəlmandırsa, onda sahabələr niyə müsəlman sayılmır? Belə bir, yəni bizim haqqımızdır, belə bir sual verək. Sahabələr niyə müsəlman sayılmır, kafir olur? Görün ne cür ne değişir dengeler. Allahu akbar. Tesavvür ediyorsun eğer Şiyeler sahabelerin rivayet ettiği rivayetleri kabul etseler neler olar? Neler olar neler? Allahu akbar. Sahabelerin rivayet ettiği hadisler var. Sahabeler sikadır. Güvenilendir. Hatta Ehl-i Beyt imamlarının sözleriyle, Ali ibn Abi Talib'in sözleriyle, Hasan'ın, Hüseyin'in, Ali ibn Hüseyin'in, Muhammed al-Bagir'in, Cafer-i Sadık'ın vesaire ta başkalarına kadar. Allah için onlardan hadis kabul edemirler. Kabul edemirler. Ve ne için reddedilirler? Çünkü imamı olmayıp veya Halife Ebu Bekir'e biyet edip. Allahu Ekber. Ali de biyet edip Ebu Bekir'e Halife'ye radıyallahu anhu Ali bin Ebi Talib radıyallahu anhu biyet edip iki defa. Öbürü sahabeler bir defa rivayet edip, dadısı biyet edip, Ali iki defa biyet edip, bu arada sahih rivayetler var, Ehl-i Sünne ve Şiye kitablarında, görün dengeler ne cür değişir. Yani köhne, kadim dogmalar, mehdudiyetler, darmadağın edilir. Qaydırıq. Niyə görə o məsələyə ki, niyə görə şiyələr əhl-i sünnənin ravilərinin rivayet etdiyi hədisləri qəbul eləmirlər? Baxın, bu barədə İbn-i Mutahhir əl-Hilli, ki Əlləmətül Hilli adlanır şiyələrin nəzdində, Tehzib el-Mavsul adlı kitabda 77-79. Sayfada deyir ki El-Muhalifu la yugbelu rivayetahu eyden li indiracihi tehte ismil fasik. Bir muhalif olanların muhalif olanlardan da qəsd kimdir? Elbette ki birinci əhl-i sünnədir. Lakin yalnız Ehl-i Sünnədir. Orada başkaları da var. Lakin bizi maraqlandıran Ehl-i Sünnədir. Deyir, müxalif olanlardan həmçinin ona görə rivayətlər qəbul olunmur ki, onlar fasik ismi ilə, yəni fasik sayılırlar, fasik ismi ilə qəbul edilirlər. Yəni onlar fasik idilər. Fasik olduqları üçün biz onların rivayetlerini kabul eləmirik. Bunu deyir Tehzib-ül Mavsul kitabı 77-79. Sayfələrdə. Yəni baxın yəni Şiyə alimlərinin sözlərinə görə
fasıqın xəbəri hüccət deyil. Yəni deyir ki, görün nə cür tənaquzlar var, baxın. Yəni şiələrin çoxu bundan xəbərsizdir. Bu cür məsələlərdən xəbərsizdirlər. Çünki onlara belə şeylər bəyan olunmur. Yəni əhli sünnənin rivayətləri ona və müxalif olanların rivayətləri ona görə qəbul olunmur ki, onlar fasiq hökmündədirlər. Və fasiqin də rivayəti xəbəri şiə alimlərinin nəzdində hüccət deyildir. Başqa bir alim Muhammed Baqir el-Bəhbudi el-Favaidul Hayriyye kitabında deyir ki İzbəada təbəyyin xəbərul fasiq əydən hüccət indahum bilə şübhə və həzə müxalif liqavlihi tealə ya eyyühəlləzinə əmənu incəəkum fasiqun binəbəyin fətəbəyyənu el-ayə və qavlihu tealə İn yettebiyuna illa zanna ve innahum illa yahrusun. Deyir, ne zaman ki deyir, aydın olur ki, beyan edildikten sonraki fasıkın haberi, hemsinin şüphesiz onların nezdinde hüccettir ve bu muhaliftir. Uca Allah'ın bu ayesine ki, ey iman edenler, size fasık bir haber ile geldiği zaman fetebeyyenu yani onu araştırın, onu dəqiqləşdirin. Tespit edin yani doğruluğunu vesaire. Bak böyle bir fikir söyleyir. Ve bundan sonra bellidir ki məsələn şiyələrə görə yəni əhl-i sünnə nasibi adlandırılır. Başqa bir adı ilə, yəni həm ammə adlandırılır, əl-əmmətu və həmsinin nasibə olaraq adlanır, yəni nasibi. Güya ki əhl-i sünnə əhl-i beytə dil uzadır. Halbuki belə bir şeyi əlbəttə ki, əhl-i sünnə nəzdində belə bir şey yoxdur. Yəni, əhl-i sünnə əhl-i beytə sayğı duyur, haqqını ödəyir, lakin şişirtmir, qulüv eləmir, əhl-i beyti sevir və haqqını ödəyir, sevməsi ilə onlara dua edir və s. Bax belə, bütün bunlar nəyə dəlalət edir? Xülasə, həmin hədis, hansı ki, o şiyə gətirib ki, səhih adı ilə, o hədis zəifdir və ya çox zəifdir. Və şiyə məzhəbinin üsul-i hədisinə görə də orada ammi olan yəni əhl-i sünnədən olan ravi olduğu üçün hətta şiyə üsuluna görə də o rivayəti qəbul eləmək olmaz. O rivayəti qəbul etmək olmaz və o rivayət də zəifdir və ya çox zəifdir. Bu qədər müxtəsər. Əxi? Bəli, buyurun, şeyx, buradayım. Bu qədər. Tamamlayaq inşallah. Başqa bir sözün var mı? Elhamdülillah. Yox, şeyx. Oldu. Görüşərik. Salamu aleykum və rahmatullahi və bərəkatuhu. Görüşərik. Aleykum əssalam və rahmatullahi və bərəkatuhu.